Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Biologiya yeni nəşr 2025 birinci hissə test topusundan vegetativ orqanların qarşılıqlı həyat fəaliyyəti bölməsi ilə davam edirik. Birinci sual. Kaktuslarda su ehtiyat toplanır. Kaktusda su ehtiyat toplanır bunun gövdəsində. Gövdədə toplanır. Olacaq bir D variantı. Növbəti sual. Yeraltı zoğlara çoxalır. Yeraltı zoğlarla çoxalır. Görək hansı tradeskansiya olunur, ətrişah olunur, begoniya ətrişah olunur, sarımsaq ayrıqotu. Bəli, hər ikisi yeraltı zoğlarla çoxalan bitkilərə aiddir. Üçüncü sual. Yarpaqlı və tomurcuqlu cavan gövdə hissəsi adlanır, zoğal. Dördüncü sual. Bitkinin vegetativ orqanlarıdır. Kök, gövdə, yarpaq. Gövdə, yarpaq, kök burada var. B variantında. Növbəti sual. 6-cı sual. 5-ci sual. Bitkidə tənəffüs prosesi baş verir. Bütün ömrü boyu, bütün həyatı boyu tənəffüs baş verir. Bunun gecəsi, gündüzü, səhəri, axşamı yoxdur. Cavab olacaq. Yəni A variantı. 6-cı sual. Yaşıl bitkilərdə oksigenin ifraz olunması baş verir. Əsasən işıqda. İşıqda baş verir yaşıl bitkilərdə fotosintez, yəni oksigenin ifrazı, bu da E variantı. 7-ci sual. Vegetativ tomurcuqda hansı hissələrin başlanğıcı ola bilməz? Əvvəlcə deyim ki, vegetativ tomurcuq yəni vegetativ orqanların başlanğıcı ola bilər. Burada ola bilməz deyilsə, biz götürməliyik burada generativ orqanlara aid olanları erkəci və dişici olmaz. Növbəti 8-ci sual. Soğanın yarpaqları adlanır. Soğanın yarpaqları, yəni belə deyək də, bu yəni yerin altında dibci hissədə olan hissənin bir şəbək edir. Bu hissə adlanır, pulcuqlar adlanır. Soğanın gövdəsi adlanır, soğanak adlanır da bunun gövdəsi və yaxud da ki, baxaq görək, dibci adlanır. C variantı. Növbəti sual. Aralarındakı enli arşasına dağılmış ölü hüceyrələr oduncaq borularıdır. D variantı. 11-ci sual. Şehçisəyi bitkisinin həşəratını tutmaq üçün yapışqanlı mayını bitkinin hansı hissəsi ifraz edir? Yarpaqlardakı tüstülər ifraz edir. Görək, ortada, hələ burada A variantında görürəm bunu. Yəni A variantı. Növbəti sual. Bitkilərin hansı hissəsində adətən çelik kimi istifadə olunmur? Kökündən, gövdəsindən, yarpağından, zoğundan istifadə olunur, amma çiçəyindən istifadə oluna bilməz. Çelik kimi istifadə oluna bilməz, yəni A variantı. 13-cü sual. Rəngli suya qoyulmuş ağac budağının eninə, kəsiyinə baxdıqda onun müəyyən hissəsinin boyandığını görmək mümkündür. Rəngli su budağın hansı hissəsini boyayır və boyaq maddəsi şərti olaraq hansı maddələri əvəz edir? Rəngli su, ümumiyyətlə su və mineral duzlar gövdənin olduqca qatı ilə, yəni olduqca borularla hərəkət edir. Yəni rəngli suda bu hissədə hərəkət etdiyinə görə, deməli oduncaq boruları rəngləyəcək, daha doğrusu oduncaq hissəni rəngləyəcək və su və mineral duzları əvəz edəcək. Cavab burada E variantıdır. 14-cü sual. Yarpaqları döşənmiş yaşıl ağac bitkisinin gövdəsinin hüceyrələrində qışda gedən zəif maddələr mübadiləsi zamanı əmələ gələn karbon qazı aşağıdakıların bir vasitə hansının vasitədə atmosferə verilir? Bilirik ki, bitkilər və digər canlılar kimi daim tənəffüs edir. Tənəffüs zamanı karbon qazı əmələ gəlir, oksigen qazı istifadə olunur. Və bu zaman əmələ gələn karbon qazı bitkinin gövdəsində olan xüsusi dəliklər vasitəsilə, yəni mərciməklər vasitəsilə ətrafa buraxılır. Yəni, olacaq burada A variantı. Növbəti sual. Hansı bitkilərin şəklini dəyişmiş yarpaqları yerin altında ola bilər? Şəklini dəyişmiş yarpaqları yerin altında ola bilər. Bayaq buna bənzər bir sual var idi ki, onu dedi ki, yerin altında oldu bunun yarpaqları, pulcuqlar cavabı.
Burada sarımsaq və soğan götürəcəyik. Çünki bunların hər ikisinin gövdəsini və yaxud ki, yarpağın şəkli dəyişməsi pulcuq formasında, yəni torpağın altında olur. 16-cı sual. 16-cı sualda hansı bitkilərin şəklini dəyişmiş yarpaqları yerin altında ola bilər? Yenə deyir, görək hansıdır? Nərgiz, hiyasint olar. Bu soğanaqlı bitkilərdir ki, bunlar da olar. 17-ci sual. Bitkidə yan köklər əsas və əlavə köklərdən inkişaf etmişdirsə, deməli bu bitki yan köklər əsas və əlavə köklərdən inkişaf edibsə, artıq bunun əsas kökü var. Yəni toxumla çoxalan bitkidir. Görək harda var? C variantında var, bəli. 17-də C variantında var. Növbəti sual 18 nömrəli sualdır ki, baxaq 18-ə. Hansı müraciət doğru deyil? Kök üzərində əlavə tomurcuq ola bilər. Bəli, ola bilər. Doğrudur. Əsas kök üzərində yan kök inkişaf edir. Əsas kökün üzərində yan kök inkişaf edir. Əsas kökün üzərində yan kök inkişaf edir. Deməli, bu hissədə növbəti yəni olmur bu. Doğru deyil, yəni doğru sualdır. Sonra ilin müxtəlif fəslində kök təzyiqi dəyişmir. Dəyişir əslində qalsa, bu doğru deyil. Kök ucu hissəsilə böyüyür, doğrudur. Əlavə köklərin əsas kütləsi torpağın alt qatlarında yerləşir. Bu da doğrudur. Bizə doğru olmayan variant C variantıdır. İlin müxtəlif fəslərində kök təzyiqi dəyişmir. Kök təzyiqi ümumiyyətlə havanın temperaturundan, torpaqda olan sudan, yarpaqların soyuducu qüvvəsindən çox asılı, yəni asılı olan bir prosesdir. Ona görə də ilin fəsillərdə temperatur dəyişikliyinə görə bu dəyişir, kök təzyiqi dəyişir. Standart olaraq qalmır. Növbəti sual 19-cu sualdır. Hansı mülahizə doğru deyil? Hansı mülahizə doğru deyil? Əsas kök üzərində yan köklər inkişaf edir. Əsas kök üzərində yan kök inkişaf edir. Bu doğru. Köklərin üzərində qoltuq tumurcuq inkişaf edir. Qoltuq tumurcuqdur. Qoltuq tumurcuğu yarpaqda olur. Yarpaq gövdə arasında olur. Yarpaq qoltuğunda olan tumurcuq ki, yarpaqla gövdə arasında yerləşir. Bu yanlış deyil. Digərinə baxaq. Kök üzərində əlavə tumurcuqlar ola bilər. Düzdür, ola bilər. Həmçinin ömrü qısadır, olur. Kök vekili çoxalmada iştirak edə bilər. Bu da doğru. Cavab olacaq yanlış variant kimi B variantı. Növbəti 20-ci sual. 20-ci sual deyir ki, verilmiş təcrübədə hansı faktorun dəyişməsi çıxan qaz qabarcıqlarının miqdarına təsir etməz? İşıqdır, şüşə qabının içərisində bitki qoyulub, su içərisində olan bitkidir. Qaz qabarcıqları burada suda görsənir, şüşə qab. Deyir ki, suyun temperaturu rol oynayır, bəli. Temperatur rol oynayır. İşığın şiddəti də ola bilir. Yəni, fotosintezə təsiri var, ona görə. Bitkinin yarpaqlarının sayı birbaşa təsiri var, olar. Suda qalmış oksigenin miqdarı, çünki oksigeni qazını alır, karbon qazını xaric edir, bu da rol oynayır. Şüşə qabın həcmi, bəli, şüşə qabın həcmi bu prosesə heç bir təsir olmadığına görə cavab olacaq, təsir etməyəcək, yəni cavab olacaq E variantı. 21-ci sual. 21-ci sual deyir ki, göstərilən orqanlardan hansı kökdür? Göstərilən orqanlardan hansı kökdür? Almanın meyvəsi inkişaf edən orqan, xeyr. Kaktusda ehtiyat toplayan orqan, xeyr. Bayaq dedik, kaktusda nə toplanırdı? Gövdəsində toplanırdı da, yəni su. Bizə kök istəyir. Georgin şəklini dəyişmiş vegetativ orqanları noxudu dayağa bərkilən orqan. Noxudu dayağa bərkilən orqan yarpaqdır. Kartof bitkisinin ehtiyat maddələrinin toplandığı orqan, bu da kökdür. Bizdə yox, düz istəyirəm, gövdədir. Çünki kartofda gövdə ömrüsüdür. Olacaq buradan C variantı. Georgin şəklini dəyişmiş vegetativ orqanı, bəli, kökdür. Yəni C variantı 21-də. 22. Kök pörhələri nədir?
Kök pöhrəsiz oldu. Bunu artıq hamı bilir. 23. Kökümsal gövdə haqqında doğru mülahizələri müəyyən edin. Kökümsal gövdə haqqında. Üzərində bilavasitə yan köklər çıxır. Üzərində bilavasitə yan köklər çıxır deyir. Yox, yanlışdır. Çünki gövdədir. Gövdədən çıxan kökə yan kök demirlər. Əlavə kök deyilir. Üzərində bilavasitə əlavə köklər çıxır. 2 doğru idi, onu dedim. Georgində olur. Georgində olur. Ola bilər. Bəli, ola bilər. İngiliscəsində olur. Xeyr, İngiliscəsində olmur. Cavab olacaq 2. Daha doğrusu kökümsal gövdə haqqında deyil. Mən başqa şey fikirləşirəm burada. Yenidən sualı analiz edək. Kökümsal gövdə haqqında doğru mülahizələr müəyyən edilir. Gövdəsində bilavasitə yan kök çıxır. Üzərində bilavasitə yan kök çıxır deyir. Yanlışdır. Üzərində bilavasitə əlavə kök çıxır. Gövdə olduğunuz üçün ola bilər. Georgində olur. Kökümsal Georgində olmur. İngiliscəsində olur. Bəli, İngiliscəsində kökümsal gövdə olur. Yəni olacaq cavab 2 və 4 D variantı. Növbəti sual 24 nömrəli sualdır. Şəkildə bitkilərdə baş verən proseslərin birinin müəyyən edilməsinə dair təcrübə göstərilmişdir. Bu proses aid hansı fikirlər doğrudur? Bu prosesə aid hansı fikirlər doğrudur? Burada dibçək bitkisində yarpağın birini bağlayıb kolbaya proses transpirasiyanı, yəni suyun buxarlanmasını göstərən təcrübədir. Baxaq görək nə doğrudur bu fikir haqqında. Küləksiz və sərin havada güclənir. Küləksiz və sərin havada güclənir. Zəifliyər əslində olsa. Yanlışdır bu. Yanlışdır, bəli. Yüksək temperaturda və küləkli havada güclənir. Bəli, doğru. Bu proses zamanı üzvü maddələr bitkinin köklərinin toru yarpağa doğru hərəkət edir. Xeyr, üzvü maddə olmur. Sutka ərzində intensivliyi dəyişir. Bu prosesin intensivliyi ilə kök təzyiqi arasında asılı tərs münasibdir. Xeyr, düz münasibdir. Çünki kök təzyiqi yaxşı olanda yarpaqlarda da transpirasiya sürətli olur. Yəni suyun buxarlanması sürətli olur. Cavab olacaq burada doğru cavab kimi B variantı. Növbəti sual 25 nömrəli sualdır. Şəkildə bir bitkinin fərqli üsullarla çoxalması təsvir olunub. Bu çoxalma üsulları ilə əmələ gələn K və L bitkiləri üçün verilən ifadələrdən hansı doğrudur? Ana bitkidən toxumla çoxalıb K bitkisi əmələ gəlir və yarpaqla çoxalıb L bitkisi əmələ gəlir. Görək hansı doğrudur? 25-ci sual. El calaq üsulu ilə proseslər yaranıb. El calaq üsulu ilə yaranıb. Yarpaqla çoxalıb. Yanlışdır. Sonra deyir ki, B variantında deyir ki, el ana bitkidən gen ardıcılığına görə fərqlənir. El ana bitkidən gen ardıcılığına görə fərqlənir. Əslində qalsa ana bitkidən fərqlənir deyir. Xeyr, fərqlənmir. Çünki cinsi o çoxalmayıb. Yarpaq vasitəsilə çoxalır. Yəni vegetativ orqanlarla çoxalır. Birbaşa ana bitkiyə xas olan genetik xüsusiyyətlər göstərəcəkdir, olacaqdır. Yəni yanlış deyil bu. K firqəndə üsulu vasitəsilə yaranıb. Firqəndə üsulu bastırma üsuludur. Üzümdə olurdu bu proses. Yəni bu üsul deyil, yanlışdır. D-də generativ orqandan yaranıb. K generativ orqandan yaranıb deyir. K generativ orqandan yaranıb. K bitkisi bu bitkidir. Toxumla çoxalırsa, bəli, generativ orqandan yaranıb, doğrudur. D variantı. 26-cı sual. Çiçəkli bitkilərin vegetativ orqanlarında baş vermir. Vegetativ orqanda baş vermir ekvator lövhəsinin yaranması. Vegetativ orqanlarda, yəni mitoz bölünmə baş verir də, ola bilir. Hücrələrin bölünməsi zamanı qız xromosomlarının qütublərə çəkilməsi. Yəni tək xromatidli xromosomlar çəkilir qütublərə, olur. Bölünmə vətən yaranması olur. Hücrələrin bölünməsi zamanı qütublərə 2 xromatidli xromosomların çəkilməsi. Artıq cavab burada
B variantında meyoz bölünmə haqqında məlumatdır. Bu hüceyrənin bölünməsi zamanı bütünlərə iki xromatidli xromozomların çəkilməsi. Çünki meyoz bölünmə sinsi hüceyrələrdə gedir. Yəni generativ orqanlarda proses, yəni səhətdə gedən proses. Yəni cavab olacaq D variantı. Növbəti sual 27 nömrəli sualdır. Element diaqramına əsasən uyğun bəndləri müəyyən edin. Cavablarla çoxalma 1, çeliklə çoxalma 2, bunların ortaq nöqtəsi də 3-dür. Baxaq görək. Cinsiyyət hüceyrələri iştirak etmir. Cinsiyyət hüceyrələri iştirak etmir. Yəni bu hər ikisinə aiddir. Yəni 3-ə aiddir. Yazıram bunu 3-ə 1. 1. Sonra baxaq növbətiyə. Bitkinin bütün növ vejetativ orqanlarından istifadə oluna bilər. Bu siliklə çoxalmadır. Bunu yazıram 2-yə. Çünki calaqla çoxalma ancaq gövdə hissəsindən istifadə olunur. Daha çox gövdədən istifadə olunur. Sonra üçüncü əsasən zoğdan istifadə olunur calaqda. 3 yazıram bura calaq 3. Sonra kombinativ dəyişənlik müşahidə oluna bilər. Kombinativ dəyişənlik müşahidə oluna bilər. Yeni kombinasiya yaranırsa artıq iki bitkinin yəni ki, xarakterik xüsusiyyətlərindən yaranır yeni bir əlamət. Bu cavab çoxalmada olur. 4 aldı 1 aid oldu. 4. Bunu biraz dəyişdirim. Həm nazik yazaq bunu. Daha nazik olsun. Həm də ki dedi ki burada 3 var idi və 4 var. Sonra devam edirik. Yeni kök sistemi yaranır. Yeni kök sistemi yaranır deyirsə bu siliklə çoxalmadadır. Yeni kök sistemi yaranır. 5'i yazıram bura. Növbəti vegetativ çoxalma formasıdır. Hər ikisinə aiddir. Yazıram 3'ə. Yəni altını yazıram 3'ə. Yəni 1'ə aid oldu 3, 4. 2'yə aid oldu 2, 5. 3'ə aid oldu 1 və 6. Görək hardadır? 3, 4, 1, 6, 2, 5. 3, 4, 1, 6, 2, 5 B variantında. Növbəti sual 28 nömrəli sual. Davam edirik. Əgər limon yarpağı yaş quma əkilərsə, ondan hansı orqanlar əmələ gələr? Yarpaqla çoxalırsa, bu əlavə kök əmələ gələcək. Əlavə kökdən də yenidən əmələ gələcək yan kök. Yəni əlavə yan kök əmələ gələcək. Əlavə kök əmələ gələcək. Baxaq variantlara. Əlavə kök meyvə yox, əsas kök və yarpaqlar olmaz. Yan kök və təpə tomurcuğu, əlavə kök və təpə tomurcuğu, əlavə kök, əlavə tomurcuğu. Əlavə kök və əlavə tomurcuğu olan cavab D variantı, bəli. Çünki yarpaq, ümumiyyətlə gövdə çiliklə yarpaqlarla çoxalan zaman əlavə tomurcuqlar işə başlayaraq bitkinin inkişaf etməsinə şərait yaradır, yəni rol oynayır. 29-cu sual. 29-cu sual deyir ki, fosfor gübrə çatışmadıqda bitkinin hansı orqanının inkişafı daha çox ləngiyər? Fosfor, fosfor tərkibli gübrələr verilmiş bitkilərə ən çox çiçək açma, meyvə mədətimə dövründə daha çox verilir. Bu da meyvənin inkişafını ləngiyər. Burada B variantında. 30-cu sual. Kökün üzərində aşağıdakilərdən hansı olmaz? Kök üzərində aşağıdakilərdən hansı olmaz deyir. Əlavə kök olmaz, yan kök olar, qoltuq tomurcuğu olmaz, örtük toxması olar. Yəni cavab olacaq 2 və 3. Yəni A variantı.
31-ci sual. Bitkinin köküntü olaraq çoxalması hansı hissəsinin hesabına baş verir? Köküntü olaraq çoxalırsa zoğun hesabına baş verir də bu. Təbii ki, köküntü zoğun şəkil dəyişməsi olduğu üçün E variantı. 32. Kök vasitəsilə sorulmuş su və mineral maddələr hansı ardıcılıqla yarpağa çatdırılır? Birinci əmzi tellər. 1. Yazdım bura 1. Ondan sonra gəlir kökün borucuqları, yəni sorucu sonunda olan borucuqlar 4. Sonra oduncaq boruları 2 və yarpaq borucuqları 3. 1, 4, 2, 3, 1, 4, 2, 3 B variantı. Növbəti sual 33 nömrəli sualdır. Kökün əmici tellərinin fəaliyyəti azalar. Əmici tellər fəaliyyəti azalar. Yarpaqların sahəsi böyüyəndə azalmaz. Suyun buxarlanmasının intensivliyi artdıqda artar. Torpaqda su çox olduqda və havalar isti olduqda artar. Torpaqda su çox olduqda, hava soyuq olduqda isə bəli, əmici tellərin fəaliyyəti dayanır və ya azalar. Cavab D variantıdır. 34 nömrəli sual. Hansı çoxalma üsullarına yerüstü zoğlar yalnız əlavə tomurcuqlardan əmələ gəlir? 34-cü sualı bir oxuyuram. Hansı çoxalma üsulunda yerüstü zoğlar yalnız əlavə tomurcuqdan əmələ gəlir? Tomurcuqdan gəlir. Soğanlarla çoxaldıqda yox, yarpaq qələmlər çoxaldıqda bəli olar. Kök qələmlər çoxaldıqda olar. Kökümsovlarla çoxaldıqda olmaz. Cavab olacaq 2 və 3. Yəni E variantı. Növbəti 35 nömrəli sual. Kök yumruları və gövdə yumruları əmələ gətirən bitkilərin ardıcıl verilmiş sırasını göstərin. Kök yumrusu və gövdə yumrusu. Noxudda olmur, Georgində. Sonra kök yumrusu yer köküdə və Georgində də ola bilər. Baxaq birinə. Variantların bir namısına baxaq. Yaralamudun kartof hər ikisi gövdə yumrusudur. Georgi, Nərgiz olmur. Georgində, yaralamudunda olar amma, bəli. Georgində kök yumrusudur, yaralamudunda isə gövdə yumrusudur. Bizə ardıcıl da bunu istəyir, D variantı. 36-cı sual. Kök yumruları və gövdə yumruları əmələ gətirən bitkilərin ardıcıl verilmiş sırasını göstərir. Yenə bu sualdandır. Georginin indicəyi olmur. Yaramudu, kartof hər ikisi gövdə yumrusudur. Qaymakotu, kartof. Qaymakotu, kartof. Bəli, C variantı. Çünki kartof da gövdə yumrusudur. Qaymakotu kök yumruları. Növbəti sual 37-ci sual. Zəif işıqlanmış otaqda şüşə qapaq altında bitki olan qaba yalan çöp saldıqda onun yanmaqda davam etməsi üçün nə etmək lazımdır? Əvvəlcə deyim ki, yanmağa kömək edən qaz oksigen qazıdır. Oksigen qazının miqdarı artmalıdır. Oksigen qazının miqdarı artmasına səbəb fotosintezdir. Yəni fotosintez güclənməlidir. Fotosintezin güclənməsi üçün də İşıq şiddəti yaxşı olmalıdır, yəni çox olmalıdır. Karbon qazı yetərincə olmalıdır, su olmalıdır. Baxaq görək burada hansı var? Bitkinin yanına içərisində CO2 ilə, yəni karbon qazı ilə dolu banka qoymaq. Əksinə olar, söndürər çöpü. İçində bitki olan qabı qaranlığa yerləşdirmək. İşıqda fotosintez olmalıdır, qaranlıqda olmaz. Bitkinin yanına əhərci su qoymaq. Əhərci su qoysaq, karbon qazını çəkəcək, ümumiyyətlə fotosintez getməyəcək, olmaz. İşıqlanmanı gücləndirmək, bəli, işıqlanmanı gücləndirsək olar. İçərisində bitki olan qabı rütubətli azotlu bol işıqsız yerə keçirmək artıq burada olmaz. Cavab normal cavab variantı olacaq. Yəni düzgün cavab olacaq D variantı. 38-ci sual. Eyni növə aid olan 3 bitkinin karbon qazının konsentrasiyasının müxtəlif lakin işıqlanma intensivliyi və temperaturun eyni olduğu mühitlərdə yerləşdirilmişlər. Bu beşlərdə fotosintezin intensivliyinin hansı diaqramda düzgün göstərilmişdir? Əvvəlcə fikir versək görərik ki, karbon qazının konsentrasiyası birinci bitkidə 0,4-dür, ikinci bitkidə 0,1, üçüncü bitkidə isə 0,4.
Yəni belə deyək də 1, 2, 3 istiqamətində bunların konsentrasiya, yəni karbon qazının konsentrasiyası azalır. İndi qrafiklərə baxaq. Görək harda zaman keçdikcə fotosintez intensivliyi azalmalıdır. Demək 1-dən çox olmalıdır. Sonra 2-də azalmalıdır nisbətən, 3-də daha az olmalıdır. Baxaq görək. A olmaz, B olmaz, C olmaz, D ümumiyyətlə olmaz. Y variantı bəli, tamamilə doğrudur Y variantı. Ona görə ki, birincidə daha çoxdur görürük orada. 2 nisbətən az, 3 daha azdır. 39-cu sual. 39-cu sual. Euler-Venn diaqramına əsasən doğru bəndləri müəyyən edin. Doğru bəndlərə görək nədir? Birdə ələyə bənzər borulardır. 2-də isə oduncaq borulardır. Və 3 bunların ortağıdır. Birinciyə baxaq. Deyir ki, birincidə gövdənin qabıq qatında yerləşir. Bu ələyə bənzər borulara aiddir. 1 yazıram bura 1. Sonra maddənin daşınma sürəti kökün təzyiqi ilə bilavasitə düz mütənasibdir. Bu oduncaq borularına aiddir. Şimdi yazıram bura. Çünki kök təzyiqi çox olduqca su daha yaxşı qalxır yarpaqlara. Bu da ki, oduncaq borularla hərəkət edir. Yarpaq damarlarında rast gəlinir. Yarpaq damarlarında rast gəlinir. Bu isə hər ikisində ola bilir. Hər ikisində ola bilir. 3 yazdım. Bura hələ 3-ə. Sonra fotosintez prosesində əsasən məhsulunu daşıyır. Fotosintez prosesinin əsas məhsulunu daşıyır. Bəli, bu təbii ki, ələyə bənzər borulara dördə aiddir. Qida maddələri daşıyır. Qida maddələri daşıyır. Hər ikisi qida maddəsi daşıyır. Üzvü və qeyri-üzvü. Bura 5 yazıram. Sonra maddənin daşınması transpirasiyanın intensivliyə düz mütənasibdir. Bu da oduncaq boruların yəni 2-yə aiddir. 6-da yazıram bura. Yəni 1-ə uyğun gəldi 1, 4, 2-yə uyğun gəldi 2, 6, 3-ə uyğun gəldi 3 və 5. Variantlarda görək hansındadır bu? 1, 4, 2, 6, 3, 5. Elə A variantında görürəm bunu. Cavabı A variantı. Növbəti sual. 40 nömrəli sual. 40-da deyir ki, hansı sıradan sıralanan bitkilərin arasında zoğun şəkil dəyişmələrinə malik olanların sayı kökün şəkil dəyişmələrinə malik olanların sayından çoxdur. Gizlitikan zoğundur, çuğundur kökündür, sarımsaq zoğundur, turp kökündür, georgin kökündür. Burada çox deyil, zoğun şəkil dəyişməsi. Sonra dəvədabanında deməli, dəvədabanında zoğundur, georgin kökündə yıramlı zoğundur, zəfəran zoğundur, çuğundursa yəni kökündür, meyvə köküdür. Neçə oldu? 2 dənə kök oldu, bir dənə isə, daha doğrusu 3 dənə isə zoğun şəkilləşməsi oldu. Cavab olacaq elə B variantı. Növbəti sual 41 nömrəli sualdır. Törədici toxuma əsasən harada olur? Törədici toxuma harada olur? Baxaq harada olur. Kombidə olur, doğru. Gövdənin təpə hissəsində olur. Taxaların buğumlarında olur, interkalyar böyümək bəli olur. Yarpaq lətində əsas toxum olmur, törədici olmur. Kökün böyümə sırasında olmur. Bizim doğru cavabımız olacaq 1, 2 və 3. 1, 2 və 3. Növbəti sual, bitkinin gövdəsində yerləşən X və Y boruları haqqında doğru fikirləri müəyyən edin. X borusu su daşıyan borudur. Bu boruda oduncaq borulardır. Y borusu isə üzvü maddə daşıyan borulardır. Ələyə bənzər borulardır. Bunlar yerləşir, əvvəlcə məlumat verdim. Bunlar yerləşir gövdənin qabıq qatında. Amma X, yəni oduncaq borular yerləşir gövdənin oduncaq qatında. Baxaq variantlara görə hansı doğrudur. Torpaqda temperaturanın yüksəlməsi X borusunda maddələrin daşınma sürətinə mənfi təsir göstərir.
Torpaqda temperaturun yüksəlməsi əksinə kök təzyiqi artar. Bunun daşınmasına, yəni suyun daşınmasına müsbət təsir göstərər. Bir yanlışdır. 2. Y flora boruları olub qabıqda yerləşir. Dedim bunu bayaq. Bəli, 2 doğru. Y ilə üzvü maddələr hərəkət edir. Doğru. Yarpaqdan gələn üzvü maddələr hərəkət edir. Y biçinin yeraltı qidalanmasını təmin edir. Xeyr, yanlış. X ksilema boruları olub oduncaqda yerləşir. Doğru. Cavab olacaq 2, 3, 5. 2, 3 və 5. Növbəti 43 nömrəli sual. Uyğun olmayan mülahizələri müəyyən edin. Süngərvari toxumağa əsas toxuma. Bu doğru. Bizə uyğun olmayanı istəyir. Floema lifləri ötürücü toxuma. Deyir, floema lifləri ötürücü toxuma. Xeyr, ötürücü toxuma deyil bu. Ağcıqlar ötürücü toxuma, bu da deyil. Mantar örtü toxuması doğrudur. Böyümə konusu türəti toxumadır, bu da doğrudur. Yəni bizə doğru olmayanlar 2 və 3 olacaq. 2 və 3. Növbəti 44 nömrəli sual. Verilmiş mülahizələrdən hansılar düzgündür? Dibcik kökümsövu olan bitkilərə aiddir. Xeyr, soğanaq olan bitkilərə aiddir. Yanlışdır bir. Bir yanlış. 2. Soğanaqlı və kökümsovlu bitkilərdə pulcuq şəkilli yarpaqlar olur. Bu doğru. Soğanda, sarımsaqda və s. 3. Kartofun yumruları yeraltı zoğun uc hissəsinin genişlənməsinə əməl gəlib. Kartofun yumruları yeraltı zoğun uc hissəsinin genişlənməsinə əməl gəlib. Doğrudur bu da böyle. Meyvə kökdən bilavasitə əlavə kök inkişaf edə bilməz. Meyvə kök, belə deyək də, gövdənin aşağı hissəsidir və əsas kök və gövdənin aşağı hissəsidir. Burada bizə deyir ki, əlavə kök inkişaf edə bilməz deyir, amma bilər də. Çünki orada gövdənin aşağı hissəsi var, ona görə yanlış. Kökün böyümə zonasında tam formalaşmış kök borucuqları rast gəlmək olar. Kökün böyümə zonasında kök borucuqları nə iş yazıb? Olmaz. Yan köklər bilavasitə kökümsovdan çıxa bilər. Yan köklər bilavasitə kökümsovdan. Kökümsov gövdənin şəkilləşməsidir. Yan köklərdə buradan çıxmaq olmaz. Doğru cavab olacaq 2 və 3. 45 nömrəli sual. Hansı bitkinin yeraltı şəkilləşməsi bilavasitə yan kök çıxmır? Yan kök çıxmır. Kartofdan çıxmaz, gövdədir çünki. Tapilon buradan çıxmaz. Bu da gövdədir. Georgin köklü çıxar, qarmıqda köklü çıxar. Cavab olacaq 1 və 2. Növbəti sual olacaq 46-cı sual. Uyğunluğu müəyyən edin, əsas kök, əlavə kök, yan kök. Əsas kök çıxır haradan? Toxumun rüşemi kökçüyündən. Tapalım birinci. Rüşemi kökdən inkişaf edir, bəli. Bura aiddir C, yazıram C. Sonra əlavə kök çıxır gövdədən və yarpaqdan. Məsələn, kökümsovdan çıxa bilər də bu. Kökümsovdan çıxa bilər. Buraya yazıram A. Sonra əlavə kökdən inkişaf edir. Bu yan kök, bu heç. Rüşem dediyi onu gövdədən inkişaf edir. Bəli, ola bilər. D. Sonra əsas kökdən inkişaf edir. Bu yan köktür. E. Və əlavə kökdən inkişaf edir. Bu da yəni olacaq B. Yəni 1-ə uyğun gələcək C, 2-ə uyğun gələcək A və D, 3-ə uyğun gələcək B və Y. Yeddinci sual. Torpaqdan sorulmuş suyun tərkibində hidrogen atomlarının bitkinin ötürücü dorlar ilə hərəkət ardıcıllığı necədir? Torpaqdan soruldu, əvvəlcə çəkdik hara? Kök borucuqlarına 1.
Bunu koy dəyişdim. 1. Sonra evet, oradan sonra oduncaq borları, sonra yarpaq damlaları 2 və 3. Yəni ardıcıl olacaq 1, 2, 3. 8-ci sual, yəni 48-ci sual. Fotosintez prosesi yarpaqlarda əmələ gəlmiş qlukoz tərkibindəki karbon atomlarının bitkinin ötürücü toxumaları ilə arıcılığı. Yarpaq damlalarına ələ bənzər borlar olar. 2-dən başlayacaq. Gövdənin ələ bənzər borlar olar. 3-ə keçəcək, nəhayət köşə gedəcək 1. Bu olacaq 2, 3 və 1 arıcıllıq. Son sual bitdi. Növbəti videolarda, növbəti dərslərdə görüşənə qədər sağ olun. Kanala abunə olmağı unutmayın.